Nizami Gəncəvi, Ovçu ilə İtim və Tülkünün Hikayəti. Tez görən, uzaq görən usta bir ovçu vardı. Gəzib biyabanları, ov yerini tapardı. Bəd bir iti vardı ki, çeviklikdə şiir, aslan, günəş şualarını ceyran belində tutan. Kərkədan tük salardı boynunun qüvvəsindən, çöl eşəyi dişindən, dağ kəli zərbəsindən. Yolçuluqda ovçunun dostu, arxadaşı idi. Çox işinə yaramış, vəfalı yoldaşı idi. Gecə keşi çəkən it gündüz əmrə müntəzir. Görərdin ki, onun üçün qida gəzir, yem gəzir. Bir gün aslan ovçunun yox oldu aslan iti. Ovçunun göz yaşları ciyərlərini diddi. Bildi ki, dərd əlindən qana dönsə də ürək, ciyərini dişində tutub tab etmək gərək. Ovçu dözdü, səbrinin misqal boyda arpası, bəlkə bir dirhəm qədər xeyir gətirdi azı. Ovçunun qarşısına bir tülkü çıxdı lapdan. Dedi, səbr etmək olmaz, sən ey səbirli insan. Eşitdim ki, eşsiz qüdrət, hünər yolçusu dünyadan köçüb gedib. Nə qəm, başın sağ olsun. Bir anda yaxalar da yüz cüyürü, ceyranı, oldu zirəkliyinin, cəldliyinin qurbanı. Bilirəm, sənin üçün bu dərd hər şeydən betər. Ovladığın qəmkədər sənə iki ay yetər. Qalx, bu ovdan kebab çək, ver könül ziyafəti, dərisi dərvişlərin, əti ovçu qisməti. Bilirəm, çox yemsən dadlı, ləzzətli xörək, bir də yağlı tülkülər əlinə keçməyəcək. Yağlıyıq, yavanıq mı? Düşündürmür heç səni, süfrəmizdən çəkmisən iştahanın əlini. Nə yaxşı ki, uzağam daha sənin torundan, nə yaxşı ki, azadam şikarından, darından. Sirdaşından ayrısan, bəs bu nə cür vəfadı, qəm yemirsən, bəs nədən ciyərlərin yaradı? Ovçu dedi, doğacaq, hamilədir bu gecə. Qəmim bircə günlükdür, keçib gedər indicə. Bircə bundan şadam ki, bu ölümlü dünyada sevinç, kədər həmişə bir-birini qovmada. Bu boş, fani dünyada, bu dəyişən qəlibdə xidmət, sərvət, səltənət elə gəlib gedib də. Hər şey keçib gedəcək, həm ay, ulduz, həm fələk, rahatlıq da, möhnət də bir gün sona yetəcək. Birazca şadlanıram, dərdim qəmim olanda, çünki sevinç müjdəsi gətirir qəm cahanda. Bu qəmdən Yusif kimi mən bəlaya uğradım, fəqət qurt deyiləm ki, dərddən dərimi yırtım. Ey tülkü, şad olma ki, mənə dağ çəkdi fələk, hələ sənin tək şikar əlimə çox düşəcək. Ovçu bunu deyərkən yollar toza büründü. Toz bərdəsi dalından cəsur köpək göründü. Gəldi, öncə dolandı arxasını, önünü, lapdan dişinə çəkdi qasığını tülkünün. Biraz gecikdim deyə, sən məni pislədinmi? Geciksəm də yetirdim özümü aslan kimi. O kimsə ki, bəsləyir yəqinliyə sədaqət, onun işinin sonu səadətdir, səadət. Yəqinlik yolunu tut daim bu kainatda, yəqinlikdən mübarək mənzil yoxdur həyatda. Yəqin inam gücünə saf qızla dönər daş, ayaqda əyləşənlər başa keçərlər qardaş. Yəqin bir inam ilə addım atsan qorxusuz, oddan su çıxararsan, dəniz dalğasından toz. Yəqini təvəkkülə qarışdırıb yoğuran, yazar kərəm əli ilə, ruzi yalnız tanrıdan. Yəqin əhli nuş edər daşdan yumşaq hər nə var. Nə quyruqda sülənər, nə çibin tək qan sorar. Tanrı yolu ilə getsən, nə qəm ye, nə qüssə çək. Evindən yabanlığın heç vaxt əskilməyəcək. Tanrı qarşısında ol, o hər kəsdən uludur. Ruzini ondan istə, ruzi verən də odur.